Hər birinizi salamlayıram, əziz yetincilər. Bugün ədəbiyyat fənnindən mövzumuz İlyas Əfəndiyevin şəhərdən gələn ovçu hekayəsi olacaq. Eləsə dərsimizə belə bir sualla başlayaq. Təbiətə həsr olunmuş əsərlərdə daha çox hansı ideyalar və problemlər əks olunur? Əziz şagirdlər, biz bu il sizinlə bir sıra təbiətə həsr olunmuş əsərlərlə tanış olduq. Bunlardan biri Mikayıl Müşfiqin Yağış Yağarkən, digəri Bayram Həsənovun iki bala əsərləri oldu. Bu əsərlərdə biz təbiət hadisələrinin, təbiətin fərqli cəhətlərinin müəlliflərin bizim diqqətimizə çatdırdığını görürük. Məsələn, Mikayıl Müşfiqin Yağış Yağarkən şeirində yağışın, yaz fəslinin gözəlliyindən bəhs olunur. Yağış yağarkən çıxan səslər, onların insana gətirdiyi zövq, insanların yağış yağarkənki rəftarından bəhs olunur. Amma eyni ilə təbiət mövzusuna aid olan Bayram Həsənovun iki bala hekayəsində isə təbiət hadisələri tamam başqa tərəfdən bizim diqqətimizə çatdırılır. Burada əsasən heyvanlar arasında ana-övlad münasibəti, heyvanların əslində qəlbində şəfqət, mərhəmət duyğularının olması bizim diqqətimizə çatdırılır. İnsanların hissləri ilə, gözəl düşüncələri ilə meşənin gözəlliyi vəhdətdə verilir. Yəni, biz buradan belə bir nəticə çıxara bilərik ki, təbiət mövzusuna həsr olunsa da, hər bir əsərdə, təbiət mövzusuna həsr olunmuş hər bir əsərdə təbiət gözəllikləri bizə fərqli formada, fərqli boyalarla çatdırılır. Və hər bir əsərin bizə çatdırmaq istədiyi özünə məxsus fikir və ideya mövcuddur. Əziz şagirdlər, bayaq da qeyd etdiyimiz kimi, bizim sizinlə bugünkü dərsimiz olacaq İlyas Əfəndiyevin şəhərdən gələn ovçu hekayəsi. Elə isə ilk öncə gəlin İlyas Əfəndiyevin həyat və yaradıcılığı ilə tanış olaq. Əziz şagirdlər, biz İlyas Əfəndiyevin həyat və yaradıcılığına olan qısa səyahətimizi artıq yekunlaşdırdıq. Artıq şəhərdən gələn ovçu hekayəsi üzrə dərsimizə başlaya bilərik. Əsəri oxuduqdan sonra sizə ilk məsləhət gördüyüm, cavablayın başlığı ilə qoyduğum sualları cavablamanızdır. Gəlin, biz sizinlə suallara bir daha nəzər salaq və yenidən davam edək. Əsər, təbiət. Onun nadir canlılarının qorunması barədə sizdə hansı düşüncə yaratdı? Bu əsərdə iki ovçu arasındakı münasibət, onların bir ceyran ovunda başına gələn hadisələr təsvir olunmuşdu. Bunlardan biri şəhərdən gələn ovçu idi, digəri isə yerli ovçu olan Pirim, yəni kənddə yaşayan ovçu Piri. İlyas Əfəndiyev bu əsər vasitəsilə
bizə iki obrazın timsalında əslində ovçuluğun iki üzünü qarşılaşdırır. Bəzən ovçular bir heyvana belə qıya bilmir, bəzən isə əksinə olaraq ovçuluq hissi onların gözünü o qədər bürüyür ki, bir heyvan ovlamalı idilərsə bunun sayını 5-ə qaldırırlar. Bizə iki cəhətdən də ovçuluğun həm müsbət cəhətlərini, insani duyğuların ovçularda necə qabarıq olduğunu, həm də mənfi cəhətlərini gözümüzə çatdırır. Bəzən bu insani duyğuları bir kənara qoyub, məşğuliyyət, bir səmərəli vaxt keçirmək üçün istifadə olunan bir məşğuliyyətin əslində nə dərəcədə böyük fəsadlara yol açdığını bizim diqqətimizə çatdırır. Biz bilirik ki, ovçuluğun çox inkişaf etdiyi yerlərdə, ovçuluqla daha çox məşğul olunan yerlərdə bir çox heyvanların artıq nəsli kəsilmək üzrədir. Bu əsərdə bu cəhətdən bizim könlümüzü xoş edir, bizə ovçuluğun hər iki tərəfini aydın şəkildə çatdırır. Digər sualımıza keçək. Şəhərdən gələn ovçu yerli ovçu piridən fərqlənirmi? Əziz şagirdlər, biz əgər əsəri diqqətlə oxusaq görürük ki, şəhərdən gələn ovçu ceyranların ovlanmasını istəmir, lakin ovçu pirim ceyranları ovlamağa can atır. Və bir qədər deyə bilərik ki, şəhərdən gələn ovçuda insani duyğuların daha qabarıq olduğunu bizim diqqətimizə çatdırır müəllif, lakin ovçu piri də öz ovçuluq sənətinə olan sevginin daha qabarıq olduğunu diqqətimizə çatdırır. Digər sualımıza keçək, əziz şagirdlər. Yazıçının şəhərli ovçuya münasibətini necə izah edərdiniz? Fikrinizi nümunələrlə əsaslandırın. Bayaq da qeyd etdiyim kimi, yazıçı şəhərli ovçuya bir qədər insani duyğuları geniş olan bir obraz kimi qələmi almışdır. Yəni, şəhərdən gələn ovçunu bir qədər daha duyğusal, bir qədər onda şəfqət, mərhəmət hissinin daha yüksək olduğunu qələmə almışdır. Bunu da biz fikrimizi əsərdən nümunələrlə əsaslandıraq olsaq, məsələn, ovçu piri ceyranları ovlamaq istəyərkən şəhərdən gələn ovçu buna icazə vermir və onun etdiyi hərəkət ceyranların qaçmasına səbəb olur. Bu cəhətdən deyə bilərik ki, yazıçının şəhərli ovçuya münasibəti bu əsasdaydı. Hekayədə qaldırılmış problemin həlli yolu nədə görülür? Əziz şagirdlər, bu sualı sizin ixtiyarınıza bıraxıram və cavabını sizdən rəy bölməsində yazmağınızı xahiş edirəm. Sizcə, hekayədə hansı problem qoyulub və qoyulmuş problemin həll yolunu kimi biz nə göstərə bilərik? İndidən cavab yazan hər kəsə təşəkkür edirəm və əmin ola bilərsiniz ki, hər birini oxuyacağım. Əziz şagirdlər, əsərin məzmunu ilə bağlı olan suallarımızı artıq cavablandırdıq. Biz İlyas Əfəndiyevin Şəhərdən gələn ovçu hekayəsi barədə bir video dərsdə də danışacağıq. Orada əsasən əsərin təhlilinə və ovçuluq peşəsi barədə debata yer ayıracağıq. Hər birinizi dərsi dinlədiyiniz üçün təşəkkür edirəm. Gələn dərslərdə görüşənədək.